Gürcüstanın Marneole rayonunun Azərbaycanlıların yaşadığı Yuxarı Salal kəndində qətl hadisəsi baş verib. Qətli törədən 1992-ci il təvəllüdlü şəxs saxlanılıb. Belə ki, Azərbaycanlı ailənin iki üzvünün qətlinin təfərrüatları məlum olub. Kanal 13 xəbər verir ki, bu barədə reportun yerli bürosu ölkənin Daxil İşlər Nazirliyinə istinadən məlumat yayıb. Həmin şəxs ağırlaşdırıcı hallarda iki və ya daha çox ailə üzvünün qəsdən qətlə yetirilməsində və ağırlaşdırıcı hallarda iki və ya daha çox ailə üzvünün qətlinə cəhdə ittiham olunur. Onu 16 ildən 20 ilə dək və ya ömürlük həbs cəzası gözləyir. İstintaqla müəyyən olunub ki, saxlanılan şəxs iyulun 21-nə keçən gecə keçmişdə baş verən münaqişə zəminində 1994-cü il təvəllüdlü keçmiş həyat yoldaşı və onun atasını öz evlərində odlu silahla qətlə yetirib. Yaralanan şəxslər isə qadının anası və qardaşıdır. Onlar xəstəxanaya çatdırılıb və həyatları təhlükədə deyil. Qətli törədən şəxs isti izlərlə insidentdən bir neçə saat sonra saxlanılıb. Polis odlu silahı maddi sübut kimi müsadirə edib.